Salam, bu saat olan xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Mehman Hüseynovdan xəbər var. Sağlıq durumu olduqca pisləşdi. Prezident aparatının nümayəndəsi şəhid ailələrini qəbul etdi. Naxçıvan Ali Məhkəməsinin iki hakimi vəzifəsindən azad olundu. İndi isə daha ətraflı. Dünən dekabrın 28-də vəkillər 14 saylı cəza çəkmə müəssisəsində saxlanan bloger Mehman Hüseynovla görüşüblər. Bunu Mehman Hüseynovun vəkillərinə Şəhla Hümbətova bildirib. Şəhla Hümbətovanın deməsinə görə, müəssisə rəhbərliyi Mehman Hüseynovu əməkdaşlardan Əli Abdulovu zor tətbiq etməkdə ittiham edir. Bloger isə ona barmağının belə toxunmadığını deyir. İttiham təsdiqini tapdığı halda Mehmanı 5 ildən 7 ilə qədər həbs cəzası gözləyir. Vəkilin deməsinə görə, Mehman Hüseynovun sağlıq durumu da yaxşı deyil. Stat. Artıq 3-cü gündür ki, qida və su qəbul etmir. Cəza çəkmə müəssisəsində əməkdaşları qoluna girərək onu gətirdilər. Səhhəti o qədər pis idi ki, cəza çəkmə müəssisəsi əməkdaşları mehmanın qolunu buraxan kimi özünü ayaq üstə saxlaya bilmədi. Nə qədər xahiş etdiksə, nə su, nə də qida qəbul etdi. Cinayət işini əsassız sayan Hüseynov buna cavab olaraq aclıq aksiyasını dayandırmayacağını bildirdi. Statın sonu. Bloger Mehman Hüseynovla bağlı cinayət işi açılması haqqında məlumatı dekabrın 26-sında penitensiyar xidmət yaymışdı. Məlumatda iddia edilirdi ki, dekabrın 26-sında 14 saylı cəza çəkmə müəssisəsində plan üzrə aparılan növbəti ümumi axtarış-baxış tədbirləri zamanı Mehman Hüseynov müəssisənin rejim nəzarət şöbəsinin böyük inspektoru ədliyyə leytinatı Əli Abdulovun qanuni tələbinə tabi olmayıb. Bundan əlavə, Mehman Hüseynovun üzərində axtarış aparılan zaman saxlanması qadağan olunan 461 manat pul aşkar edilərək götürülüb. Cinayət məcəlləsinin 315.2-ci maddəsi ilə cinayət işi başlanılmışdır. Xatırladaq ki, Mehman Hüseynov 2017-ci il martın 3-də Suraxanı rayon məhkəməsinin hökmü ilə 2 il azadlıqdan məhrum edilib. O, polisə böhtan atmaqda ittiham olunub. Qarabağ döyüşlərində həlak olanların ailə üzvləri dekabrın 28-də yenidən şəhidlər xiyabanına toplaşıblar. Onlar polislərin nəzarəti ilə xiyabanı ziyarət etdikdən sonra Prezident Administrasiyasının qarşısına gediblər və aksiyacıların nümayəndələri orada qəbul olublar. Aksiyacıların sözlərinə görə onların nümayəndələrini Prezident aparatının Ceyhun adlı məsul işçisi qəbul edib və deyib ki, probleminizi məhkəmə ilə həll edin. Qeyd edək ki, Qarabağ müharibəsində həlak olan və ya itkin düşənlərin ailə üzvləri bu cür ailələrə verilməli olan 11 bin manatlıq bir dəfəlik müavinətin ödənilməsi tələbi ilə dəfələrlə Prezident Administrasiyası və müvafiq qurumların qarşısında etiraz aksiyası keçiriblər. Aksiyacıların sözlərinə görə onlara bildirirlər ki, nə vaxtsa müvafiq qurumlardan sığorta şəklində belə bir yardım alıblar. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi isə bildirir ki, bir dəfəlik müavinət almaq üçün sənədlər qaydasında olmalıdır, amma bəzi şikayətlər hazırda araşdırılmaqdadır. Hərbiçi ailələrə artıq 2 aydır ki, bu tələblə etiraz aksiyaları keçirirlər. Prezident İlham Əliyev bu il aprelin 19-unda 1997-ci il avqustun 2-sinə dək Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşlərdə həlak olan və ya itkin düşən hərbi qulluqçuların vərəsələrinə bir dəfəlik 11 min manat ödənilməsi barədə fərman imzalayıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi isə oktyabrın 9-undan sənədlərin qəbuluna başlayıb və yüzlərlə şəxs artıq bu ödənişi alıb. Naxçıvan Ali Məhkəməsinin iki hakimi vəzifəsindən azad olunub. Milli Məclisin dekabrın 28-də keçirilən icrasında Naxçıvan Muxtar Respublikası Ali Məhkəməsi hakimlərinin vəzifədən azad edilmələri haqqında məsələyə baxılıb. Naxçıvan Ali Məhkəməsinin iki hakimi vəzifəsindən azad olunub. Milli Məclisin dekabrın 28-də keçirilən icrasında Naxçıvan Muxtar Respublikası Ali Məhkəməsi hakimlərinin vəzifədən azad edilmələri haqqında məsələyə baxılıb. Layihədə Məhkəmə Hüquq Şurasının təkliflərinə nəzərə alınaraq Polad Həsənovun və Qabil Məmmədovun vəzifələrinin dəyişdirilməsi ilə əlaqədar Naxçıvan Ali Məhkəməsinin hakimi vəzifəsindən azad edilməsi təklif edilib. Məsələ səsverməyə çıxarılaraq qəbul olunub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev dekabrın 29-da Səudiyyə Ərəbistanı Krallığının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Hamət bin Abdullah bin Səud bin Xudeyrin və Braziliya Federativ Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Manuel Adalberto Carlos Montenegro López de Cruz'un etimadnaməsini qəbul edib. Ölkəmizə yeni təyin olunmuş səfir Manuel Adalberto Carlos Montenegro López de Cruz etimadnaməsini Prezident İlham Əliyevə təqdim edib. Sonra Azərbaycan Prezidenti İlham Əliyev səfirlə söhbət edib. Dövlət başçısı Azərbaycanın Braziliya ilə əlaqələrə böyük önəm verdiyini qeyd edərək, iki tərəfli münasibətlərin müxtəlif sahələrdə inkişaf etdirilməsi üçün yaxşı imkanların olduğunu bildirib.
səfir ölkələrimiz arasında siyasi məsləhətləşmələrin aparıldığını qeyd edərək, iqtisadi, ticarət və digər sahələrdə iki ölkənin mövcud potensialından istifadə edilməsi üçün səylərin artırılmasının zəruriliyini bildirib. O, ümidvar olduğunu deyib ki, iqtisadi məsələlər üzrə iki tərəfli işçi qrupunun keçirilməsi nəzərdə tutulan növbəti iclası bu istiqamətdə əməkdaşlığın inkişafına töhfə verəcək. Ermənistanda Rusiya səfirliyinin qarşısında keçirilmiş etiraz aksiyaları daimi xarakteri daşıyacaq və ola bilər ki, Gümrüdəki 102-ci Rusiya bazasının çıxarılmasının təşəbbüskarları yaxın vaxtlarda aksiya keçirəcəklər. Bu haqda Ermənistan Avropa Partiyasının həmsədri Tigran Xızmalyan deyib. Tigran Xızmalyan qeyd edib ki, onlar yanvarın 12-sində Gümrüyə yola düşmək niyyətindədir. Xızmalyan vurğulayıb ki, onların tələbləri konkretdir. Birincisi, noyabrın 29-unda təqdim edilib. 1921-ci il Rusiya-Türkiyə müqaviləsinin ləğvidir. İkincisi isə Rusiya qoşunlarının Ermənistandan çıxarılmasıdır. Qeyd edək ki, bu 1921-ci il 16 mart tarixində Rusiya Sovet Federativ Sosialist Respublikası və Türkiyə arasında imzalanan dostluq və qardaşlıq haqqında Moskva müqaviləsinə xitam verilməsi ilə bağlı ilk tələb deyil. Hələ 2016-cı ilin əvvəlində Rusiya Kommunist Partiyasından olan deputatlar Rusiya Prezidenti Vladimir Putin və Xarici İşlər Naziri Sergey Lavrova bu barədə müraciət etmişdilər. Bu müqavilədə Naxçıvan Azərbaycanın ərazisi kimi təsdiqlənir və Türkiyə onun qarantı kimi çıxış edir. Moskva müqaviləsinin ləğvi Qars müqaviləsinin də ləğvi deməkdir. Buna çalışan ermənilər Naxçıvanı iddia etmək üçün özləri üçün əsas yaratmaq istəyir. Rusiya prezidenti Vladimir Putin hazırda həbsdə olan Ermənistanın keçmiş prezidenti Robert Koçaryanı yeni il münasibəti ilə təbrik edib. Rusiya mətbuatının məlumatına görə təbrikində Putin Koçaryana can sağlığı, möhkəm olmağı və ruh yüksəkliyi arzu edib. Rusiya prezidenti Vladimir Putin hazırda həbsdə olan Ermənistanın keçmiş prezidenti Robert Koçaryanı yeni il münasibəti ilə təbrik edib. Təbrik Putinin hazırda Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyanla görüşündən sonra göndərilib. Robert Koçaryan dekabrın 7-sində həbs edilib və ölkədə konstitusiyon quruluşun dəyişdirilməsində ittiham edilir. Cinayət işi 2008-ci ilin mart hadisələri ilə bağlıdır. Həmin zaman Koçaryan prezident qismində Ermənistanın birinci prezidenti Levon Terpetrasyanın etiraz aksiyalarına çıxan tərəfdarlarının dağıdılması üçün ölkədə fövqəladə vəziyyət rejimi elan edib. Qarşıdurma nəticəsində 10 nəfər ölüb. Paşinyanla görüşlərin birində Putin Koçaryanın azad edilməsi məsələsini qaldırıb və son arqument kimi onların dostluq etdiklərini bildirib. Buna cavab olaraq Paşinyan, təəssüf edirəm ki, sizin belə dostlarınız var, deyib. Bu saat olan xəbərlər bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.